Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir zamanlar meyxana ustası kimi tanınan Cavid Dağlının son halı təccübə səbəb olub. Baku Veys xəbər verir ki, meyxanaçının son fotosunu Nail Kəmərli sosial şəbəkə hesabında paylaşıb. Bir zamanlar gözəl meyxana deyən Cavid Dağlının indiki halı narkomaniyanın qurbanı olub. YouTuber qeyd edib. Qeyd edək ki, Cavid Dağlı məşhur Degəsin layihəsinin iştirakçısı olub.